Başlayaq. Belə yaxşıdır, elgis kimi un qoyun qarnımın üstünə bütün problemlər həll edir. Hörmətli YouTube kanalımın izləyiciləri, mən bu gündən etibarən seriallar, kliplər, reklamlar, başqa belə səslər, görüntülər, nə var, hamısını tənqid eləyəcəm. Biləm, valla biləm. Bu çox adamın ürəyincə olacaq. Çünki mən elə sizin sözünüzü deyəcəm. Odur ki, mənə dəstək olun. Kanalıma abunə olun. Paylaşın ki, çoxalaq. Çoxalaq, lap çox olaq. Qüdrətində dabrosunu almışam ki, bəs evdə oturub özümə iş quracağam. Dedi ki, o nətər olur? Amma olur. Olar, amma belə. Evdən çıxmamaq şərti ilə elə. Dedim elə, dedi ki elə. Dedim yaxşı. O dedim, mən dedim, axırda razılaşdıq. Deməli, mən ölüb yerə girirəm. Bu suni intellekt elə inkişaf elədi ki, bizə lazım olan şeyləri elə bir ki, ondan soruşmalıydıq. İndi az qala suni intellekt dil açıb bizdən soruşur ki, adamlığınız harada qalıb? Çıxılmaz vəziyyətdə yazıq ona görə yaranmışdı ki, bizə məsləhət versin. Baxır ki, biz məsləhətə qulaq asan adamlar deyilik. Bəli. Dostun, tanışın, qohum, əqrabanın bizə demədiyini o deməlidir. Bizdən elə şeylər eşitdi ki, nə deyəcəkdi onu da unutdu. Ay başıma dönüm, bu nə oyundur suni intellektin? Ay adamlar başına oyun açmışsınız, hə? Daha demədilər ki, ağsaqqalı, ağbirçəyi, qadını, uşağı biabırçı vəziyyətə salasınız. Xəbərlər çıxıb deyirlər ki, nənə babalarımızı yapay zəka ilə hörmətdən salmayın. Nənə razı, baba razımış sizə nə? Mənə hörmət eləməyənin var yoxunuz. Bıy, gözlər olsun görməsin, qulaqlar olsun eşitməsin. Qotazım da qəşəng deyirlər bu arada. Yakıştırdım da, Türklərin dizilərində görürdüm. Qızlar belə içində elə həyətdə gətirir zaten. Anladım ki, belə xoşuma gəlir, yerlənir, belə hava verir mənə. Deyirəm ki, bu suni intellekti, ay elə düzəldirlər. Adam uje seçəmir bu suni intellekti, yoxsa ki, realdır. Ayıp deyə, söyüşün bir qəpikdəndir. İllə söyüşlər eşidirəm ki, mən hələ bu yaşıma qədər qüdrətdən elə sözlər eşitməmişəm. Yaxşı, at özünə qamçı vurdurmaz. Düzdür, qüdrət də heç söyücül deyil. Bəlkəm də var, mən ondan o söyüşləri çıxartmamışam. Cavan, suni intellekti deyirəm, tez-tez girmələr, çıxmalar olur. Cavan, müxbir qızlar elə suallar verirlər ki, yarını deyirlər ki, ay qoca söyüşsük. Tamam ağsaqqal, bir atalar sözü deyə bilərsən. Nöşdümürəm, çörəyə ver yetimə gəlsin girsin. Ağsaqqal, ayıb olsun. Yaşlı başlı adamlar da gözünü yumur, ağzını açır, ləli göyhər saçır. Sən deməklə bizim bütün atalar sözləri, el misalları, tapmacalar, nağıllarımız, şeirlərimiz hamısı söyüşdüymüş, bizim xəbərimiz yox imiş. Qatı açılmamış, upakovkası sökülməmiş, salafanına əl dəyməmiş, hələ istifadə olunmamış birinci əl söyüşlər eşidirəm ilahi. Onsuz da təbii deyildik. Bu suni intellekt bizi lap da suniləşdirdi. Vallahi billahi. Elə insanlar var ki, baxanda onlara deyirəm, ya Rəbb, suni intellekt bundan təbiidir. Hamı da bir-birini elə göndərir, elə bir ki, mətah tikədir. Nə olubunuz, adamlığınız olsun az, elə şey mi olar? Nə bilim, vallahi, qalmışam beləncə, deməyə sözüm yoxdur. Bir qonaqlıqda olursan, bir məclisdə olursan, valideyn iclasında olursan, bunun metroda gedəni var, avtobusda olanı var, telefona nəsə göndərirsənsə, səsini al da əvvəlcə. Yoxsa cəmaatın içində bildiyin biabır olarsan, adam gözləmir, axı da birdən ay, qnofkası belə biabır oldu. Buna nəzarət yoxdur, kim kimə gəldi, pis şeylər göndərir, ayıbdır. Telefondakı bütün gün uşaqların əlində olur.
Ayıbdır axı, ayıbdır. Kimə şikayət eləyək? Dərdimizi gedək kimə deyək? Mıtrışıya mı deyək? Televizyona mı deyək? Radioya mı deyək? Bir yer deyin, ora gedək deyək. Nə tər qurtulacaq biz bu biabırçılıqdan? Gülürükmü? Gülürük. O heç. Elə şaqqanaq çəkirəm, səsim 5-dən aşağı gedir. Gülməlidir axı. Toyuq dönər yoxsa ət dönər? Katket çörək. İndi biz gül nə var, güləcək deyən hər biabırçılığı eləyək, heç bir də elə şeylərə heç gülməyəyin. Elə şey güləcəksə heç gülməyəyin. Hər şeyin yeri var, qanacaq var, qabiliyyət var. Gülməyin də bir ədəbi, ərkanı, yolu, yolağası var. Bunu düzəldən, ay istedadlı adamlar, bax bu günə qədər hardaydınız? Niyə itib batmışdınız? Ay, siz Hollywood kinosu çəkərdiniz, belə şeylərdənsə. Başqa vaxtda televiziyalar belə istedadlı, kreativ adamlar axtarırlar, valla tapanmırlar. Niyə? Çünki biz söyüşdə istedadlıyıq. Bir sözlə, mən şikayət edirəm. Bu tiflim gic paylaşımlara mən protest edirəm. Kim mənə qoşulursa, kim mənim səsimə səs verirsə, gəlin əl-ələ verək, bu məsələni qaldıraq. Məhəbbət dedisə, deməli məsələ ciddidir. Sağ olun, görüşənə dək etirazlarınızı gözləyirəm. Mənə yox, süni intellekti gic şeylərə. Sağ olun, salamat qalın. Az nə var? Az yeməyin altına bax, kinodan danışacağım. Da mən o mətbəxə gəlmirəm, elə yerim yaxşıdır. Buradan qəşəng serial var. Üləsən sən. Git yaxşı, altını söndür, gəl, otur, qulaq asarsan. Kinoya bax da. Kino mətbəxi. Kommentlərə yazırlar, yapay zeka qorxuludur. Nəyim qorxulu da bala? Ay qurban olum, nəydi o? Oba 600 manat maaş alır. Yeməyi məndən yaxşıdır. Yeməyi içməyi yaxşı. Ad gününə gedir, konsertə gedir, gözü bələtməklə. Toya gedir, xeyrə şərə yarayır. Bu nətər çatdırır mən bilmirəm. 2 aydır baş sındırıram, tapanmıram. Amma nəyisə düz eləyir də. Amma nəyi? Nə vaxt olar verərsən. Dala pul atmışam. Hələ ehtiyacım yoxdur. Məni görəndə heç vaxt üzünü çevirib getmə. Yaxın qonşuya etibar eləmək lazımdır. 600 manatla dala pul atmaq, lapaq elədiyi. Ən yaxın qonşuya etibar eləmək lazımdır. Tapdım. Ay qonşu, deyəsən təzə işə düzəlmisən, hə? Yox az, yəqin maaşını artırıblar. Artıq ən yaxın qonşuya etibar eləyirəm. Qeybətçilər. Oba, ən yaxın qonşunuza etibar edin. Abra. Abra. Abrakadabra. Sineği var. Az sineği var. Az gel yine onu danışıram. Bir dənə deyəm. Bunun axırına çıxam. Baxanların halı bitər oldu. Heç bir problem yoxdur. Hər yerdə alsa var, alıb yeyə bilərsiniz. Mən burada düşman çıxartmayayım. Demək, bu yaxınlarda Türkiyədə Qəddar serialı gedirdi. Qəddar.
serialın da mövzusu nə idi? Deməli, Dahan atdı, bir dənə gedəm, əskərlikdən qayıdır. Ada baxam, Dahan. Birinci dəfə də işlədim belə ad. Demək, yazıq ilə əskərlikdən gəlməyinə peşman oldum. Gələn ki, mını şantaj eləyib, cinayətkar qrupa salırlar. Dahanın da bir dənə sevgilisi var. Bunlar dalaşıblar. Niyə? Çünki bu Dahan əskərlikdə olanda sevgilisi Aydan Günəş, tam show biznes adıdır. Aydan Günəş show biznesə qoşulur. Şəkillər çəkdirirəm, fotosesiyalar elətdirirəm, jurnallara buraxır. Və ən axırıncı əməl hacatı da olur ki, gözəllik müsabiqəsinə qoşulur. Yəsiz oldum belədir də. Gəlir, neyiniyim da, bəs gəlikdə mən də qalmışam belə avara gör. Başım qatım da, Dahan da mını it balası kimi qısqanır. Deyir, ay qız eləmə. Qız deyir ki, eləyəcəm. Dahan deyir, eləmə. Qız deyir, eləyəcəm. Dahan deyir, oravı buravı cəmaata niyə göstərirsən? Qız da deyir ki, mən Aydan Günəşəm. Günəş kimi qızam. Hər yana işıq saçmalıyam. Dahan deyir, saçmalama, Aydan deyir, saçmalayacam. Dahan deyir, ay qız, sənə deyirəm, saçmalama, Aydan deyir, saçmalayacam. Dahan deyir, bax gələndə səni saçından tutub saçmalayacam. Aydan deyir, sən gələndə səni qucumalayacam, hirsin soyuyacam. Nəysə, nə başımıza ağırdım, o deyir, eləmə, bu deyir, eləyəcəm. Dahan deyir, qələt eləyəsən, qız da deyir, əcəb eləyəcəm. Dahan da deyir ki, onda mənim üzümü bir də görməyəsən, telefonu kapatır. Bu hadisə olur Dahan əskərlikdə olanda. Nəysə, Dahan gəlir, əskərlikdən gəlir, nə fikirləşir, neyinirsə, məni qınıyam. Gəlir həmən o saçmalayan qızı axtarır. Məhəllədə də deyirlər ki, bə qız gel buradan köçüb. Dahan deyir, niyə? Deyirlər ki, daha olan qalan hörmətimin içinə saçmaladı və köçdü. Dahanın beyni çönür. Beyni çönür, olur qəddar. Qəddar da nə qəddar? Mafiya qoşulur, onu döyür, mını döyür. Onu öldürür, mını döyür. Günlərin bir günü Aydan Günəşi tapır, özü çox pis yerdə tapır. Nəysə, amma barışırlar. Sevgi böyük qüvvədir axı, baxmır ağına, bozuna. Amma qızın bir anası var. Həyasız desən azdır. İfritət desən lap azdır. İlan desən çox yüngüldür. Ləkər desən ləkərə ayıbdır. İbnə desən, Səhib bala xanım desən, nə desən bu arvada azdır da, valla. Nə dersən tutuzduramırsan. Arvad çatına çatır, çatmayana da daş atır. Atana atır, atmayana şırlaq atır. Bilmirsən nə yuvanın quşudur. Ümumiyyətlə bilmirsən, quşdur, məməlidir, sürünəndir, suda yaşayandır, quruda yaşayandır, arada arı kimi iynələyir, arada ilan kimi çalır, arada at kimi təpi atır, arada it kimi diş atır, kirpi kimi ox atır. Nəfəsim kəsildi, arvadı təsvir eləyənə qədər. Nəysə, deyirəm ki, o cür qarışıq tullantıların ikinci emalından əmələ gəlmiş bu qadından necə göyçək qız əmələ gəlib? Həyatdır da. Nəysə, Dahan olur Zorro. Və məhəllədə kimin problemi olursa, gecə qara plaşovka geyinir, belə xalat, gözünə Zorro kimi nəsə taxır, çıxır şəhərin canına. Vurur, dağılır, öldürür, oğurlayır, hər şey eləyir. Bu da mənim ürəyimi sıxdıyım. Deyəm, görüm ay Allah. Bu deməyə belə boğdu. Ürəyim sıxıldı. Gündüz də bu Dahan heç nə olmamış gün belə əri cibində ortaqda gəzir. Deyir, belə bir soruşur ki, su pişiribsinizmi? Elə ki, axşam vura döyüb öldürər, heç bu qədər döyür.
Bu Dahanın da bir dostu var. Məsud. Evində divarda dünyanın xəritəsini çəkib. Bütün hadisələri bir-birinə calayır ki, bəs mən hər şeyi bilirəm, bir şey də bilmirəm. Hə. Özdə taksi şoförüdür. Həm dəlidir, həm də ağıllı. Gedəni tutmaq olmur. Amma nə tər olursa, get-gedə serialda elə ən maraqlısı da o olur. Bizimkiler oxşuyur. Qaraqaş, qaragöz gedədə. Bir dənə də mafiya başçısı var. Sinev var, yeməyin iyi gəlir. Yandırdın. Az deyirəm iyi gəlir. Az get bax, qarışdır. Nəysə, kinonun arasında qalmışdım. Hə, mafiya başçısı Ənvərin atası. Bu kişiyə baxanda adam qorxur, gözü zad da belədir. Çox iyrənc kişidir də. Gedə nə idi o? Kişinin üzünə baxılası deyir. Əlindən də nə desən gəlir. Pis mənada, ha. Sarımsaqdan yeyib, bütün gün iyi verə-verə gəzir. Nə qeyrəti var, nə şərəfi. Nə hissi var, nə hissiyatı. Nə qabiliyyəti var, nə də adam oxşuyur. Adam isə lomba ilə tüpürsün üzünə, pisdə çıxmasa. Çox dandalaq kişidir, ha, dəxilsiz. Oğlun da silib ki, sən niyə Dahanın bacısını sevirsən? Dahan yazıq da qalıb yolun ortasında. Dostu dəli sev. Sevgilisi yekəbaş, ruhu xəstə. Qaynanası triyapqa. Batsın qaynatası zibil torbası, yeznəsi Ənvər ipləmə, bir sözlə zibilxana, düşdüyü kuruğa bax da. Nəysə, serialdan belə bu qədər xoşunuza gəlsə girib baxarsınız. Mən baxdım belə Zahili ilə girdiyle, düzdür, baxmağa davam elədim, axırına çıxdım. Axırına çıxmaq hövsələviz yoxdursa, elə mən danışsam, eşidəsiz, biləsiz söhbətlər nətər o. Bundan sonra seriallara mənim gözümdən baxın, abunə olun, hoşça kalın, öpüyorum. Altda mənə nətər danışdım, necə elədim, serialı gözünüzdən nətər saldım, o haqda xahiş edirəm. Kommentlərdə yazın, mənə motivasiya verin, oturum qəşək-qəşək dünya kinolarına baxın. Belə qəşək kinolardan sizə qəşək-qəşək kommentlər verə-verə danışım. Nətər söhbətlər? Bilirəm. Sağ olun da dar. Bax. Sevimli obam. Hamı bilir ki, oba ilə mən ayrılmaz qüvvəyəm. Nə axtarsam, quş südü can dərmanı obada taparam. Keyfiyyətli qənaətli. Oluram hörmətli. Necə ki, əhli dolu, zəmbili dolu obadan çıxmıram. Bax. Mənə olunan hörmətə baxasız da. Hamı deyir, maşallah, məhəbbət. Yaman yiyimcilsən. Dedim, az yiyimcil nədir? Kefciləm. Kefcil indi olub yiyimcil. Siz də gəlin, gedin, alın, gətirin, götürün. Nə var ki, oba hamıya şərait yaradır da, deyil mi? Qonşunuzdur. Necə mən, eləcə də sən. Mən də qazancım göz qabağında, sən də qazancın göz qabağında. Mən yeməyə əlimi qısan deyiləm. Ayağımdan kəsərəm, əynimdən kəsərəm, gəzməyimdən kəsərəm, amma yeməyimdən heç vaxt kəsmərəm. O da ki, sağ olsun oba. Gedirəm, qənaəti alıram, pulumu ekonomiya elirəm, yığıram, sonra dağa, daşa, ayna, bayna gəzməyə gedirəm. Kim mənim qabağıma ala bilər? Qüdrət deyir, idi qulyay, üfs yox. Sağ olsun oba. Köpdüm. Mənə deyiblər meyvə yemə. Ben nə yeyək? Meyvən yeyirik, köpürük. Şirniyyat yemək köpəsən. Vallahi elə köpürəm də. Bu ürək çəkir, ben nətər yeyim, necə eləyim ki, köpüyüm. Sonra deyirlər vitamin çatışmamazdır. Çatmaz da.
Ağzımıza bir qıça meyvə qoyum və salam çöp öldürür də məni. O gün çıxmışam tərəziyə, bir də baxıram ki, az qala 100 kilo gəlirəm. Həkimə deyirəm, həkim deyir köpdür. Deyirəm, o belə köp olar. Nə, bəlkəm də olar. Yadıma nə düşdü? Demək, kətdə rayonda, kitab dükanında dədəm düzəltmişdi. Satıcı işləyirdim qız vaxtı. Belə qəşəng kitablar, zadlar da oxuyurdum. Bir gün nərsim, bir kişi girdi içəri. Dedi ki, sizdə gedim mənlə məzələnir, mən də tutmuram. Qayıtdı ki, sizdə evin rəisi kişidir. Kitabı varmı? Dedim, qardaş, biz nağıl kitabı satmırıq. Canım yanmasın. Deyirdim. Sözə gəzmirəm ki. Ağlı olan mənim yanımda söz danışmaz ki. Siney var. Az deyirəm, yeməyin iyi gəlir. Bir çox hardasa 10 ilin söhbətidir. Vəziyyət yaxşı deyildi, işləyirdim. Sonra maşallah olsun, Qüdrətin əli gətirdi, işdən çıxartdırdı, oturdu evdəki. İşləmə, rahat otur, çörəliyi. Da demir ki, evdə çöldən çox işləyirəm. Nəysə, bu elə bir ki, balnisada işləyirəm. Oraları əl atıram da, elə yığıb-yığışdırıram arada. Çaxçukum da olurdu. Bizdə bir qəşəng doktor var idi, göz həkimi idi. Bunun ad günü idi, balnisada eləmədi amma, evində eləyirdi. Biz də elə yığışdıq, biraz xətrimi, hörmətimi saxlayırdı. Deyilmişdi ki, doktorlar gələndə sən də gəl, sən də elə doktor kimi qadınsan. Beləyəm də valla, hara gedirəm, xətrimi istəyirlər. Biz də elə doktorlarla hərənin cibindən nə çıxdısa, biraz belə pul atışdıq ki, nə alaq, girdik suvenir dükana. Bir də baxdıq ki, belə qəribə bir qabdır, içində də göz şəkli. Dedik, nə yaxşı, bu da elə göz həkimində, alaq bunun könlünü şad eləyək. Aldıq, qəşəng belə stolza da açmışdı, tabakasından, stalişnisindən, maşallah, qabiliyyətli doktor idi. Gəldi, padarka yerinə çatanda, padarkanı buna verdik, padarkanı açdı. Qavın içində gözü görəndə qayıtdı ki, Allah üzümə baxıb ki, göz həkimi olmuşam. Salam, daha nə deyim? Demək, bu Tofiqin dalından ki, Moskvaya getmişdik. Orada bir bağçalı belə həyət idi, 5 mərtəbə, Sovetin 5 mərtəbələrindən. Orada elə kirayə elədik, ateldə nəsə yorğan döşək xoşumuza gəlmədi. Getdik, qaldıq o kirənə evlərdə. Səhər-səhər çıxmışam, balkondan baxıram. Görürəm, uruslar da, Saşa, Natasha, Marusya, Dusya, hamısı baxırlar balkondan. Çıxdım, mən görən kimi, hamısı belə baxır, dedim, dobro uturam. Yəni ki, ruscaq bilirəm. Bir də görürəm ki, bu Marusya, bir dənə Natasha var, ona deyir, Natasha, vчера тебе было плохо, deyir, yəni gecə pis olmuşdu. O da deyir, açdı, deyir, heç nə, axşam sizin evdən doktor çıxdı. Dedim, bəlkəm halın xarab olub. Elə bil ki, Natasha'nı arı sanışdı. Çöndü, dedi, az Marusya, sənin o gün evindən vayerni çıxdı. Heç mən səndən soruşmadım ki, müharibə başlayıb. Mən də tamaşa edirəm. Girdilər bir-birlərinə, əsl müharibə başladı. Orada da belə maraqlı günlərim var.